Hazırda COVID-19 virusuna yoluxanların sayı günbəgün artmaqdadır. Bu, təbii ki, narahatlıq doğurur. Bütün xəstələrin antiviral içməsinə gərək yoxdur. Həkim mütləq təyin etməlidir ki, bu xəstəyə antiviral var, gərəklidir mi? Və antiviralın gərəkliyi də xəstənin risk qrupları dəyərləndirərək, bütün kliniki vəziyyəti dəyərləndirərək qərar verilməlidir. Genel olaraq maye kifayət qədər gün içərisində maye içmələrini, dinlənmələri və simptomatik müalicə, qızdırması varsa qızdırmasını salacaq, öksürəyi varsa öksürəyə qarşı simptomatik olaraq vasitələr istifadə edilə bilər. Amma antivirallar və özəlliklə antibiotiklərin yeri yoxdur. Antiviral da həkim nəzarət altında təyin olunmalıdır. Müşahidələr göstərir ki, xəstəliyə peyvənd olunanlar da yoluxur. Amma təcrübə onu da göstərir ki, yoluxanlar arasında vaksin olunanlar xəstəliyi daha yüngül keçirirlər. Bütün dünyada və həmçinin ölkəmizdə də COVID-19 xəstəliyinə yoluxma halları hələ də səngimir. Bunun qarşısının alınması üçün lazımi profilaktik tədbirlərə, şəxsi gigiyena qaydalarına əməl etmək və məsafə saxlamaq lazım olduğunu unutmayaq. Unutmayaq ki, xəstəliyə qalib gələ bilək.